Bu materiallar qədim və ucuzlu mağazalardan tutmuş, müxtəlif yerlərdən gətirilib. Bu xam mallardan Clark Bedford sənət əsərləri yaradır. Hər parça Clark'ın o an hiss etdiyi, düşündüyü kimi canlanır. It's making a whole thing that has a whole feeling. Ayrı-ayrı parçalardan fərdi bir şey yaranır və yaratdığın hər fərdin öz tarixçəsi, öz hissi var. Their individuality and their histories and their feel. I think that's a modernist notion. Hazırda Clark diqqəti ayrı-ayrı hissələrdən bir parça yaratmağa yönəldib. O illərlə heykəltəraşlıq və fotoqrafçılıqla məşğul olub. Hazırladığı əsərlərdə isə yumor hissi həmişə olub. Məsələn, Misirdəki Əbu Simbel məbədi. It's a famous photograph of the Colossi in ancient Egypt. Bu Misirin ən məşhur tarixi abidəsidir ki, mən burada küpi kuklalarından istifadə etmişəm. Onlar plastiklə örtülüb. Bundan əlavə, burada şamlardan, çıraqlardan istifadə etmişəm. Flashlights, all these little darkroom tricks that people don't have to do anymore. Clark'ın Maryland ştatının Hightsville şəhərindəki evinin divarlarındakı rəsimlər insana rahatlıq verir. Lakin bu, yalnız evin daxili ilə bitmir. I feel kind of like, well, I'm living in this like little world, you know. Mən özümü kiçik bir dünyamda hiss edirəm. Mən küçəyə çıxıb 2 saatdan çox tıxaclarda qalandan sonra evə qayıdır və özümü cənnətdə hiss edirəm. Hətta özünün 1995-ci il Chevy Caprice avtomobilini sürərkən belə Clark Bedford öz dünyasında yaşayır. Hara gedirsə getsin, onun avtomobili diqqət çəkir və çoxlarının xoşuna gəlir. İnsanların bütün bunlardan xoşları gəlib-gəlməməsindən asılı olmayaraq, Clark Bedford öz işini sevir və yaşadığı kiçik dünyasından məmnundur.